Bir daha hoş gördük değerli izleyiciler, hər vaxtınız xeyir. Hastalık haberin saat 12 buraxılışını təqdim edirik. Əvvəlcə anonslara nəzər yetirək. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Kongo Respublikasının Prezidenti Denis Sassou Nguesso ile görüşdü. 4 aprel Beynəlxalq Mina Xəbərdarlığı və Mina Təmizləmə Fəaliyyətinə Yardım Günüdür. Rəsmi Bakı Ermənistanın Mina təhdidi ilə bağlı bəyanat yaydı. NATO Xarici İşlər Nazirlərinin Brüssel görüşü davam edir. Müzakirə olunan Ukraynaya hərbi yardım məsələsinə Rusiya sərt reaksiya verdi. İranda polis məntəqələrinə kütləvi hücum. Təhlükəsizlik qüvvələrinə qarşı terrorun arxasında İsrail dayanır. İndi isə təfərrüatıyla. Azərbaycana rəsmi səfərə gələn Kongo Respublikasının prezidenti Denis Sassou Nguesso'nun bugün rəsmi qarşılanma mərasimi olub. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Kongo Respublikasının Prezidenti Denis Sassou Nguesso'nu karşıladı. Karaoğul Farağat, soldan karşılamaq için. Karaoğul'a! Ol! Fəxri Qaraoğlu dəstəsinin rəisi Kongo Respublikasının Prezidentinə raport verdi. Cənab Kongo Respublikasının Prezidenti, sizin Azərbaycan Respublikasına gəlməyiniz şərəfinə Fəxri Qaraoğlu düzülüb. Qaraoğlu rəisi Polkovnik Leytnant Quliyev. Dövlət başçıları Fəxri Qaraoğlu dəstəsinin qarşısından keçdilər. Salam. Asker. Kongo Respublikasının və Azərbaycan Respublikasının dövlət himləri səsləndirildi. Azərbaycan nümayəndə heyəti Kongo Respublikasının prezidentinə, Kongo Respublikasının nümayəndə heyəti isə Azərbaycan prezidentinə təqdim olundu.
Fəxri Qaraoğlu dəstəsi hərbi maşın sədaları altında Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin və Kongo Respublikasının Prezidenti Denis Sassou Nguessonun qarşısından keçdi. Dövlət başçıları rəsmi foto çəkdirdilər. Bugün Azərbaycan Prezidenti İlham Əliyevin Kongo Respublikasının Prezidenti Denis Sassou Nguesso ilə təkbirdə görüşündən sonra isə geniş tərkibdə görüş olub. Bununla bağlı hazırlanan geniş reportaja bugünkü proqramımızda baxa bilərsiniz. Ötən gün Amerika Birleşmiş Ştatları Dövlət Katibi Anthony Blinken Prezident İlham Əliyevə zəng edib. Hazırda ABŞ qeyri-rəsmi dövlət başçısı rolunu oynayan Blinken telefon zəngi əsasında bildirib ki, Brüsseldə baş tutacaq görüş hərbi yox, iqtisadi xarakter daşıyır. Bu görüşün baş tutmasına hansı ad qoyulursa qoyulsun fərq etməz. Niyyət məkirlidir. Elə bu səbəbdən də 5 aprel görüşü təxirə salınmalıdır. Brüssel görüşündən öncə Amerika Birleşmiş Ştatları dövlət katibinin zəngi bir sıra məsələlərə aydınlıq gətirdi. Əsas məqam, Washington anlayır ki, Cənubi Qafqazla bağlı istənilən planda Azərbaycanın mövqeyi nəzərə alınmalıdır. Əks təqdirdə istənilən tərtib edilən plan, plan olaraq kağız üzərində qalacaq. Bu baxımdan Blinkenin İlham Əliyevə verdiyi izahatda bir neçə məqam da diqqətdən yayınmır. Məsələn, 5 apreldə baş tutacaq görüş Azərbaycana qarşı deyil və görüş siyasi və hərbi yox, iqtisadi xarakter daşıyır. Amerika Birleşmiş Ştatları çox təəssüf kimi nəzərə almır ki, Ermənistan hələ bugün də işğalçı dövlətdir və Azərbaycanın 7 kəndini, 8 kəndini işğal altında saxlayır. Bu mövqe nəzərə alınmalıdır. İkincisi, Azərbaycan işğala məruz qalan ölkə kimi heç vaxt nə Qərbdən, nə Brüsseldən, nə Amerikadan bu qədər diqqət görmədi. Amma bugün bütün ABŞ-dan bərabər Qərb öz gücünü səfərbər edərək həm iqtisadi, həm hərbi, həm siyasi, həm diplomatik, həm kibir texnologiyalarla bağlı Ermənistana yardım etmək istəyir. Yəni bu ajiotajın səbəbi nədir? Əgər beynəlxalq hüquq varsa, əgər doğrudan da bu ölkələr hüquq tərəfdarlarıdırsa, beynəlxalq nizamda bir sabitlik istəyirlərsə, nəyə görə bugün də hələ faktiki olaraq işğalçı olan Ermənistana bu qədər diqqət dəstək göstərilir. Brüssel görüşü iqtisadi xarakter daşısa da yekun hədəf hərbi məqsədlərə nail olmaqdır. Prezident İlham Əliyevin Blinkenlə telefon söhbətində açıqladığı məlumatlar da bunu təsdiq edir. Dövlət başçısı qeyd edib ki, onda olan məlumata görə üç tərəfli görüşə hazırlıq prosesində Ermənistana hərbi dəstək və birgə hərbi təlimlərin keçirilməsi, Azərbaycanla sərhədyanı ərazilərdə hərbi infrastrukturun yaradılması, Avropa İttifaqının Avropa sülh mexanizminin xətti ilə və Amerika Birləşmiş Ştatları büdcəsi hesabına Ermənistanın silahlandırılması kimi məsələlər də müzakirə olunur. Alınacaq hər hansı bir qərar, adı nə olursa olsun, Ermənistanın hərbi, siyasi baxımından güclənməsinə xidmət edəcəkdir. Günü bugün, yəni cəmisi bir neçə gün bundan əvvəl Amerika Birləşmiş Ştatlarının hərbi təlimatçıları artıq Ermənistana gəliblər, əvvəlcədən də var idilər. Onlar kiçik və orta zabit heyətini hazırlaşdıracaqlar. İkincisi, kibir təhlükəsizliklə bağlı və deməli, müasir hərbi silah və sursatla bağlı, eyni zamanda hərbi mühəndis qurğularının tikilməsiylə bağlı günü bugün artıq Amerika Birləşmiş Ştatlarının büdcəsi hesabına Azərbaycanla sərhəddə fortifikasiya qurğuları yaradılır. Bu özü təhlükədir, bu özü təhdiddir. Ona görə adını nə qoyurlarsa qoysunlar, bugün belə bir əməkdaşlıq başlanıbdır. Senari Ermənistanın tam şəkildə Qərbin sərəncamına verilməsini nəzərdə tutur. Ermənistan 30 il ərzində regionda Rusiyanın platsdarmı olub. İndi isə Fransa başda olmaqla Qərbin hərbi platsdarmına çevrilir. Digər maraq doğuran məqam isə ondan ibarətdir ki, bütün bu proseslər İranın suskunluğu şəraitində baş verir. Yəni, İran sanki sərhədlərində Amerika Birləşmiş Ştatları və Avropa İttifaqının hərbi bazasının qurulduğunu görmür. Baş verənlərdən onu da qeyd etmək olar ki, regionda hazırda ən zəif durumda olan məhz Ermənistandır. Qərbə çox bel bağlayan Ermənistanı Qərb yarı yolda qoyacaq, digər tərəfdaşları kimi. Başqa bir məqam isə Tramp faktorudur.
yəni Donald Trump hakimiyyətə gəlsə, o zaman Cənubi Qafqazı ümumiyyətlə unudacaq. Makron isə daima hər yerdə ucuzmağa davam edir. Ermənistan isə Əfqanistan və Suriya kimi barıq çəlləri, terrorçuların narkotrafikin cəmləşdiyi məkana çevriləcək. Kamil Eldaroğlu, Elçin Tağıyev, Aslı Qaxarar. Hörmətli tamaşaçılar, son dəqiqənin məlumatını sizin nəzərinizə çatdırırıq. Bugün Azərbaycan Prezidenti İlham Əliyevin və Konqo Respublikasının Prezidenti Denis Sassou Nguesso'nun iştirakı ilə Azərbaycan Konqo sənədlərinin imzalanması mərasimi olub. Bununla bağlı hazırlanan geniş reportaja bugünkü proqramımızda baxa bilərsiniz. Bugün 4 aprel Beynəlxalq Mina Xəbərdarlığı və Mina Təmizləmə Fəaliyyətinə Yardım Günüdür. Xarici İşlər Nazirliyinin bununla bağlı yaydığı bəyanatda bildirilir ki, 44 günlük vətən müharibəsindən sonra 2022-ci ildə Laçın və Kəlbəcərdə 2700-dən çox piyada əleyhinə mina aşkar edilib. 2023-cü ilin sentyabrında antiterror tədbirlərindən sonra məlum olub ki, Rusiya sülh məramlı qüvvələrinin müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazilərində 5000-dən artıq mina bastırılıb. Bu faktlar Azərbaycana qarşı Ermənistan tərəfindən həyata keçirilən mina təhdidlərinin miqyasını sübut edir və göstərir ki, qarşı tərəfdə əsasləndirilən güya minaların istehsal və ixrac olunmadığı barədə bəyanatlar əsassızdır. Post-münaqişə dövründə mina partlayışları səbəbindən ümumilikdə 350 nəfər azərbaycanlı ölüm tələlərinin qurbanına çevrilib. Onlardan 65 nəfər həlak olub. Rəsmi Bakı bir daha beynəlxalq ictimaiyyəti Ermənistanın mina təhdidini qınamağa, mina xəritələrinin təqdim olunması, eləcə də Azərbaycana bu problemin aradan qaldırılması istiqamətində dəstək göstərməyə çağırıb. Çünki mina təhdidi bölgədə aparılan bərpa və yenidən qurma işlərini, keçmiş məcburi köçkünlərin öz torpaqlarına qayıdışı prosesini ləngidir. Vətəndaşların həyat və sağlamlıqları üçün ciddi təhlükə mənbəyi olaraq qalır. Rusiyanın Ukraynaya hava hücumları davam edir. Gecə saatlarında Ukrayna ərazisinə 20 ədəd şahid tipli pilotsuz uçuş aparatı atıb. Hava hücumundan müdafiə sistemləri onlardan 11-ni vurub. Ukrayna hərbi hava qüvvələri bildirib ki, dronlar Rusiyanın Kursk vilayətindən buraxılıb. Əsas hədəf Xarkov olub. Təkcə bu vilayətə azı 15 pilotsuz uçuş aparatı hücum edib. Yaşayış binalarına ciddi ziyan dəyib və eləcə də yanğınlar qeydə alınıb. Xilas etmə əməliyyatı zamanı Rusiya hərbiçiləri təkrar zərbələr endiriblər. Nəticədə 3-ü xilas edici olmaqla 4 mülki şəxsə həlak olub və eləcə də 12 nəfər yaralanıb. Brüsseldə NATO-ya üzv ölkələrin xarici işlər nazirlərinin görüşü davam edir. Tədbir Alyansın yaranmasının 75-ci il dönümü münasibəti ilə təşkil olunsa da, əsas müzakirə mövzusu yenə də Ukraynaya dəstəyin gücləndirilməsidir. Toplantının birinci günündə keçirilmiş mətbuat konferansında baş katib Jens Stoltenberg-ə Ukraynaya uzun müddətli yardım, xüsusilə 5 il ərzində 100 milyard dolların ayrılması təklifi haqda sual ünvanı alıb. Üzv ölkələrin Ukraynanın yardıma ehtiyacı olması ilə bağlı eyni mövqeyi paylaşdırdıqlarını deyən NATO rəhbəri konkret məbləğ və təfərrüatları açıqlamayıb. O, Kiyevə yardımın formatına dair hələ ki yekun qərara gəlmədiklərini bildirib. Biz konkret olaraq hansı formatın yaradılması ilə bağlı yekun qərar qəbul etməmişik, lakin biz planlaşdırmaya başlamaq haqda razılığa gəlmişik. NATO-da işlər bu cür görülür. Biz hərbi rəhbərliklərdən plan və təfərrüatları təqdim etməyə xahiş edirik. Bundan sonra hərbi rəhbərliklərin bizim üçün hazırlamağa başlayacağı həmin təklif və planlara əsasən yekun qərarlar qəbul ediləcək. Əgər NATO bazaları Ukrayna ərazisində peyda olarsa, onlar Rusiyanın qanuni hədəfinə çevriləcək. Bunu yerli kütləvi informasiya vasitələrinə müsahibəsində Rusiyanın Xarici İşlər Nazirinin müavini Aleksandr Qruşko deyib. Bildirib ki, Rusiyanın NATO-ya və onun üzvü olan ölkələrə hərbi münaqişəyə girmək niyyəti yoxdur. Lakin NATO Qərb sərhədlərində təşəbbüslərini genişləndirir və bunu Rusiya təcavüzünün qarşısının alınması adlandırır. İranın Sistan və Bəlucistan əyalətində iki polis məntəqəsi hücuma məruz qalıb. İRNA agentliyinin yaydığı məlumata görə Rask və Çabahar şəhərlərində Çeyş Əl-Ədil terror qruplaşması üzvlərinin törətdiyi hücumlar nəticəsində təhlükəsizlik qüvvələrinin 5 əməkdaşı həlak olub. İslam İnqilabı Keşikçiləri Korpusu 15 terrorçunun zərərsizləşdirdiyini
açıklayıp, vilayet gubernatorunun muavini Ali Rıza Mərhəmətli Ceyş Əl-Ədil gruplaşmasının İsrail ile əlaqəli olduğunu beyan edib. Yaxın şərqdə də vəziyyət ağır olaraq qalır. İsrail ordusu Qəzza zolağında hava və artilleriya zərbələri yenə çoxsaylı insan tələfatına səbəb olub. Anklavın cənubundakı Xan Yunis şəhərində yaşayış binalarına hücum nəticəsində azı 5 fələstinli həlak olub, 10 nəfər yaralanıb. Rəfaha aviazərbələrdə isə 3-ü uşaq olmaqla 7 nəfər həyatını itirib. İsrail aviasiyası Qəzza zolağının mərkəzi hissəsində yerləşən Deir Əl-Bəlah şəhərində də zərbələr endirib. Eləcə də nəticədə 3 yerli sakin həlak olub. Çox sayda insan yaralanıb və eləcə də Əl-Maqazi qaçqın düşərgəsi də hava hücumuna məruz qalıb. 2 nəfərin həlak olduğu 15 mülki şəxsin xəsarət aldığı bildirilir. İsrail-Həmas müharibəsi fonunda Qırmızı Dənizdə də gərginlik səngimir. Amerika Birləşmiş Ştatları ordusu Ənsar Allah hərəkatına məxsus gəmi əleyhinə ballistik raketi və 2 pilotsuz təyyarəsini vurub. Bu barədə ABŞ Mərkəzi Komandanlığı məlumat yayıb. Eyni zamanda Husilərin nəzarətində olan ərazidə mobil zenit raket kompleksinin məhv edildiyi bildirilir və Beynəlxalq Qüds günü münasibətilə keçirilən Qüds platforması tədbirində çıxış edən hərəkatın lideri Əbdülməlik Əl-Husi Amerika Birləşmiş Ştatları və İsraili növbəti dəfə təhdid edib. Əl-Əqsa tufani başlayandan bəri Fələstin xalqına dəstək olmaq üçün əllərindən gələni etdiklərini deyən Əl-Husi vurğulayıb ki, Fələstinlə bağlı hər bir hansı güzəştə gedilməyəcək. Moskvada əlverişsiz hava şəraiti insan tələfatına səbəb olub. Son məlumatlara görə güclü külək səbəbindən 2 nəfər həlak olub, 17 nəfər xəsarət alıb. Paytaxtda küləyin sürəti saniyədə 21 metri ötüb. Güclü külək ağacları aşırıb, bir neçə tikili də dağıntılara səbəb olub. Mer Sergey Sobyanın əlverişsiz hava şəraiti ilə əlaqədar böyük parklar və açıq havada olan digər ictimai məkanların bağlandığını açıqlayıblar. Çinin cənubunda gəmi qəzası baş verib. Haynan adasının cənub-qərbindəki sularında Panama bayraqlı konteyner gəmisi ilə balıqçı gəmisi toqquşub. Hadisə nəticəsində balıqçı gəmisi batıb, 8 nəfər itkin düşüb. Qəza yerinə 3 peşəkar dalğıc, 21 xilas edici gəmi və 5 təyyarə cəlb olunub. İtkin düşənlərin axtarışları davam edir. Bina ticaret mərkəzində güclü yangın olub. Nəticədə ambara yığılan parça materialları 10 kvadrat metr sahədə yanıb. Əraziyə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri cəlb edilib. Güclü külləyə baxmayaraq yanğın söndürülüb. Ambarlar içərisində olan digər parça materialları və obyektlər yanğından mühafizə edilib. Bu saatda bu qədər, hörmətli tamaşaçılar. Yəni son olaraq xatırlayaq ki, 051-511-1956 ATV xəbərin qaynar xəttidir. Qarşılaşdığınız hadisələr, mövzular, təklif, feyradlarınız barədə WhatsApp və Telegramdan bizə məlumat verə bilərsiniz. Hesablarımız 24 saat aktivdir. Saat 14-də yenidən görüşmək ümidi ilə. Sağ olun.